Salam əziz şagirdlər, hər vaxtınız xeyir olsun. Demək, bu gün sinonimlər, antonimlər videomuzun davamı 5-ci partı falan olmalıdır, səhv etmirəmsə. Dərslər haqqında məlumat üçün 060-599-86-85 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Öncədən qeyd edim ki, videonu bəyənsəz, like etməyi, kanala abunə olmalı, şərhlər bölməsində öz fikirlərinizi bildirməyi və videonu maksimum şəkildə paylaşmağı unutmayın. Bəyənməsəz isə izləməməyi. Bir daha qarşınıza çıxsa videolarımı izləməməyi unutmayın. Yaxşı, başlayaq. Competition. Yarış deməkdir. İsim kimi verilib görürsünüz. Sinonimləri competition özü contest, yarış, match, yarış, game, oyun, yarış. Okay, competition. An event in which several teams or people compete with each other. Deyir ki, bir hadisədir ki, bir tədbirdir ki, hansı ki, bir neçə komanda və ya insanlar nə edirlər? Bir-birləri ilə yarışırlar. Compete yarışmaq deməkdir. Tamam. He won first prize in the photography competition. Deyir, o fotoqraf yarışında birinci ödülü aldı. Yəni, birinci yerə çıxdı, onu demək istəyir. Sonra, contest. Buna da dedik yarışdır. Any event or situation in which people compete with each other. Deyir, istənilən bir hadisə və yaxud da ki, situasiyadır, hansı ki, insanlar bir-birləri ilə yarışırlar. Okay. A beauty contest. Gözəllik yarışı. There are three senior politicians in this leadership competition. Deyir, bu liderlik, daha doğrusu contest, liderlik yarışında, müsahibəsində deyir ki, çox bacarıqlı, çox belə deyim, buna nə deyirik? Skilled nədir? Experience, təcrübəli. Çox təcrübəli 3 siyasətçi var. Sonra match, bu da yarışıdır. A single occasion when two teams or players compete with each other in a sport. Deyir ki, bir sadə bir, belə deyək, occasion, haldır ki, hansı ki, iki komanda, oyuncu bir-biri ilə bir idman növündə, belə idman dalında nəyir, yarışırlar. Okay. We watched a football match on TV. Biz futbol maçı izlədik televiziyada. He won the last two tennis matches he played. Deyir ki, o oynadığı son iki tennis maçını, yəni tennis yarışını nəyibdir? Udub, qalib cəbdi. Game, oyun, an activity in which people compete with each other using skill, strength, or luck. Deyir, bir aktivite, fəaliyyətdir ki, hansı ki insanlar bacarıq, güc və şansdan istifadə edərək bir-birlərlə yarışırlar. She's not very good at games like chess. Deyir ki, o şahmat kimi oyunlarda oynamaq da yaxşı deyil. Yəni, o şahmat kimi oyunları yaxşı oynamır. I enjoy a game of cards. Kartlar oyunundan həzz alıram, xoşluyuram yəni bu mənada. Sonra keçdik, complain. Şikayətlənmək, etiraz etmək feilidir. Sinonimlərimiz object, etiraz etmək, protest, etiraz etmək, grumble, mızıldanmaq, şikayətlənmək, whine, bu da elə şikayətlənmək o mənada işlər. Tamam, praise isə tərifləmək, mükafatlandırmaq, okay? Complain, to say that something is not good or does not work properly. Deyir ki, nəyinsə yaxşı olmadığını və yaxud da ki, yaxşı ilərləmədiyini, işləmədiyini demək. The shop is so cold, the staff have started complaining. Deyir ki, mağaza o qədər soyuqdur ki, artıq heyət şikayətlənməyə başlayıb. They are complaining that our prices are too high. Onlar bizim qiymətlərimizin çox yüksək olmasından şikayətlənirlər. Object, to say that you do not like something or you do not want something to happen. Deyir ki, bir şeyi xoşlamadığını və yaxud da ki, bir şeyin baş verməsini istəmədiyini demək. Yəni, etiraz etmək. We object to being treated like children. Biz uşaq kimi davranılmağa etiraz edirik. He objected that the pay was too low. Deyir ki, o ödənişin çox az aşağı olmasına etiraz etdi. Sonra protest, bu da etiraz etməkdir. To say that you strongly disapprove of something, sometimes by shooting or shouting or speaking angrily. Deyir ki, bəzən qışqıraraq və ya əsəbi şəkildə danışaraq bir şeyi qəbul etmədiyini güclü şəkildə demək. Passengers began protesting about the lack of heating on the train. Deyir ki, qatarda istilik çatışmazlığından etiraz etməyə başlamışlar sərnişinlər. My assistant protested about having to work at the weekend. Mənim asistanım, yardımcım həftə sonu çox işinin olmasından şikayətləndi. Etiraz etdi yəni buna.
Grumble, mızıldanmaq, şikayətlənmək öz-özünə. To complain in a bad tempered way, especially regularly and often about unimportant things. Deyir ki, tez-tez, düzənli, xüsusilə düzənli olaraq vacib olmayan, əhəmiyyətsiz şeylərə görə pis bir şəkildə şikayətlənmək. He's always grumbling about the music from the flat above. Deyir ki, yuxarı mərtəbədəki, yuxarıdakı mənzildən gələn musiqidən hər zaman mızıldanır, belə deyir də, hər zaman şikayətlənir o. Whine, to complain frequently in a way that annoys other people. Digər insanları rahatsız edəcək şəkildə tez-tez şikayətlənmək. She's always whining about how little money she has. Həmişə çox az pul qazanmasından şikayətlənir. Deyinir də, yəni deyinmək. Praise, tərifləmək. To express strong approval of something or someone. Bir şey ya da ki, bir kimsəni güclü şəkildə bəyəndiyini ifadə etmək. Contestant, yarışmacı isim olaraq veribdir noun. Okay, sinonimləri candidate, namizəd, sonra contender, yarışmacı, bu da namizəd, applicant, deməli başvuru edən kimsə, namizəd, entrant, yarışmacı, bu mənada işlənir. Contestant, okay, a person who takes part in a competition, deyir ki, yarışda iştirak edən kimsə, yəni yarışmacı. The two contestants shook hands before the match. Deyir ki, yarışdan öncə iki yarışmacı əl sıxışdılar, yəni əl verib görüşdülər. Candidate namizəd, a person who applies for a job, iş üçün müraciət edən kimsə. We interviewed six candidates for the post of assistant manager. Okay. Deyir ki, biz köməkçi manager üçün posta görə 6 dənə candidate nümayəndə ilə görüşmə apardıq. Candidate sözünü 2 dəfə veribdir. Bir də bu mənadır. A person who has entered for an examination. İmtihana girən bir kimsə. Candidates are given 3 hours to complete the exam. İmtihanı tamamlamaq üçün nümayəndələrə, namizədlərə 3 saat verilir. Contender, okay, bu da yarışmacıdır demişdik. A person who takes part in a competition, especially someone who is likely to win. Deyir ki, qazanması çox yüksək olan, yəni qazanma ehtimalı çox yüksək olan bir kimsənin yarışda iştirak etməsi. He's a definite contender for the world title. Deyir ki, dünya belə deyək də, başlığı altında ola biləcək müəyyən bir yarışmacıdır. Yəni, bəlli bir yarışmacıdır ki, aha, budur da, yəni, dünya başlığı altında gedəcək. Okay, applicant. A person who applies for something. Kimsə, nəsə üçün başvuru edən kimsə, başvuran. Nəyə? Job application, applicants, məsələn, iş başvurusu edənlər. Applicants for license must fill in this form. Deyir ki, deməli, license nədir? Lisans da, yəni nə deyirik bu? Sürücülük vəsiqəsi. Sürücülük vəsiqəsi üçün başvuru edən insanlar, applicantlar nə etməlidir? Bu formu doldurmalıdır. Entrant, a person who takes part in a race, examination or competition. Deyir bir yarışda, imtahanda və yaxud da competition tipli bir yarışda nə etmək? İştirak edən kimsə. There are over 1,000 entrants for the race. Yarış üçün 1,000-dən çox yarışmacı var. Sonra copy. Kopyalama feili gəlir. Bir dəqiqə. Buna da baxaq tez. Copy, kopyalamaq. Görürsünüz, verb. Yəni, feil kimi veribdir bizə. Reproduce, yenidən istehsal etmək. Yəni, yenidən kopyasını yaratmaq. Duplicate, elə kopyasını yaratmaq. Clone, məncə bunu eşidərsiniz. Klonun yaratmaq, eynisini kopyalamaq. Replicate, bu da. Bunlar hamısı kopyalamaq deməkdir, yəni uşaqlar. To make something which looks like something else. Deyir ki, nəyəsə oxşayan bir şey yaratmaq. He stole a credit card and copied the signature. Nəyibdir? O credit kartını oğurlayıb və onun imzasını kopyalayıb. Reproduce, yenidən yaratmaq, istehsal etmək kopyasını. To make a copy of something such as artistic material or musical sound. Deyir ki, artistik material olan, yəni incəsənət materialı olan ya da musiqi səslərini kimi şeylərin kopyasını düzəltmək. Some of the paintings have been reproduced in this book. Deyir ki, bu kitabdakı bəzi rəsimlər nəyib? Kopyalanıb. It's a very difficult to reproduce the sound of an owl accurately. Dəqiq bir şəkildə bilir ki, bir deməli, bayquşun səsini kopyalamaq nədir? Çətindir.
Sonra çeşitli duplicate kopyasını to make a copy of a document such as letter. Məktub kimi bir sənədin kopyasını yaratmaq. She duplicated the letter and put the copy into a file. Deyil ki, məktubun kopyasını yaratdı və onun kopyasını neynədi? Failin içinə qoydu. Clone. To create an exact genetic copy of an individual animal or plant. Deyil ki, bir heyvanın və yaxud da bir bitkinin tamamilə genetik kopyasını yaratmaq. Biologists have successfully cloned a sheep. Deyir ki, biologistlər nə ediblər? Bir qoyunun müvəffəqiyyətlə klonunu yaradıblar. Okay. Duplikatını yaradıblar. Nədir? Klonunu, kopyasını yaradıblar. Da replicate formal rəsmi olaraq istifadə olunur. To do or make something in exactly the same way as before. Əvvəl olduğu ilə eyni şəkildə nə isə düzəltmək, yaratmaq. Can the experiment be replicate? Təcrübə kopyalana bilərmi? Yəni eynisi təcrübənin aparıla bilərmi? O mənada işlənmiş olur. Videomuz bu qədər idi. Bəyəndinizsə like etməyi, kanala abunə olmalı, şərhlər bölməsində öz fikirlərinizi bildirməyi və maksimum çəkildə videonu paylaşmağı unutmayın.